Bərdə rayonunda Çoroğlu küçəsində güclü yangın baş verib. Yangın nəticəsində ona yaxın obyekt yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yangın söndürənləri cəlb olunub. Yangının söndürülməsi istiqamətində işlər davam etdirilir. Yangının çay evindən başladığı bildirilir. Hadisə yerinə rayon icra hakimiyyəti başçısı Vidadi İsayev də gəlib. Fövqəladə Hallar Nazirliyindən Qafqaz İnfoya verilən məlumata görə, görülən operativ tədbirlər nəticəsində yangın söndürülüb.